Salam, hər vaxtınız xeyir, hörmətli məni dinləyənlər, dinləyəcəklər. Bugün 24 noyabr 2025-ci il tarixdir. Həmişə olduğu kimi mən yenə danışmaq istəyirəm, fikrimi çatdırmaq istəyirəm. Hörmətli məni dinləyənlər, dinləyəcəklər. Mən bildiyiniz kimi fikrimi çox çatdırmışam, demişəm. Bugün də 24 oktyabr, belə üzr istəyirəm, noyabr 2025-ci il tarixdə gəlmişəm. Bakıda idim, Sumqayıtda idim, həmişə olduğum televiziya kanallarında idim. Mən Dünya televiziyasına, Sumqayıtın Dünya televiziyasına çıxdım. Orada müraciət elədim, fikrimi çatdırdım. Dedim ki, belə mənim və mənim balalarımın adıma ölüm şəhadətnaməsi çıxardıblar. Mən də sağ olsun, təşəkkür edirəm Dünya televiziyasının rəhbərliyinə, Ramiz müəllimə, onun üzə verilişinin aparıcısı Könül xanıma və onun kollektivinə. Mən orada bir həftə oldum. Fikrimi çatdırdım, baxan baxdı, baxmayan da baxmadı. Lakin mən orada həmişə olduğu kimi bu göt oğlu göt, qandon köpəyi oğlu qandon, tryapka oğlu tryapka etibar. Bu etibarın hamıya danışıram da bilin ki, bu gəldəcə köpəyi oğlu arvadının, qızının, anasının, bağışının namusunu hərracə qoyan etibar bana arayış vermirdi. Etibar da sən etibar, səni kimi eşəkləri mən utarmışam. Eşitdim etibar. Eşək sənsən, sənin nəslin kökündür, etibar. Bax bu etibar, Göygöl rayonunun Kutlu Qarabulaq kənd icra nümayəndəsi. Etibar, sənin lişnə arvadını indi mən mələt qoyacağım. Həmin veriliş də qoyacaq. Sən elə bilirsən ki, səndən əl çəkəcəm. Göt oğlu göt, arvadının, qızının, tumanının, torsikinin iştahının altında gizlənən köpək oğlu, arvadının, qızının lifçini, torsikini reklam eləyən köpək oğlu, petik köpək oğlu etibar. Bəs sənə zəng elədilər Dünya TV'də, Könül xanım zəng elədi ki, mənim balalarımın haqqında arayış. Niye vermedin? Göt oğlu göt etibar. Qandon köpəyi oğlu etibar. Anasının arvadının qızının başını tutup pul kazanan köpəyi oğlu etibar. Bilirsiniz de söhbət hansı etibardan gedir. Göygöl rayonu bu. Senin lişli maydanını mən edəcəm etibar. Zərəl yoxdur. Heç zərəl yoxdur. Elə bilirsən mən səndən çəkəcəm. Qeypə köpək oğlu, eşək sənsən, sənin nəslindir. Sənin arxanda duranların da, sənin də ananızı, bacınızı, arvadınızı, liftçiyini harmadan asılı qoyacaq. Bax bu ilqar. Sən kimləri arxana almışsan? Sənin dalında duranlar da mən biləm etibar. Hər şey məlum olundu, araşdırıldı. İndi dəqiqliklə. Qeypə köpək oğlu qeypə. Arvadın qeypəliyir, anan, bacını. Sən onları qeyrətin. Niye vermişsin ay köpək oğlu? Sen bana deyirsən ki, orada Dünya TV'ye, bütün televizyon kanallarını deyirsən ki, göt oğlu etibar, qandon oğlu etibar, qeypən nəkifdə oğlu etibar. Sen kimin nəmənəsinin başısan? Sen gedib qaçıqların, tumanların, turşiklərin, iştanların, spermalı Türklərin iştanların altında qaçıb gizlənmə qeypə köpək oğlu. Mən sana deyirəm, mənim balalarımın arayışını bir. Erməni köpək oğlu, etibar. Qeypə köpək oğlu, etibar. Eləcə də Nurəddin, gəlinlə cins əlaqədə olan köpək oğlu. Eləcə də Mehdi. Arvadının, qızının, gəlinlərin namusunu hərracə qoyan Mehdi. Nurəddin, eləcə də Qadil. Eləcə də Qadilin qardaşı Avaz, Ateş. Eləcə də Hənifə. Eləcə də Baris. Gəlinlə cins əlaqədə, qızlarla cins əlaqədə olan köpək uşağı. Eləcə də o biriləri. Mən sizdən götürsə qanun isə, arvadının, qızının namuslarını, lifçiklərini reklam edənlər. Mənim sənədlərimi verin. Etibar sözüm sanadır. Göt oğlu eşək sənsən, sənin dədəndir, sənin anandır, sənin nəslindir, sənin kökündür.
Qeypə köpək oğlu qeypə etibar. İndiyə kimi sənin dalında zat dururdu, Namik dururdu, elə bir çətçin. İndi Bakı dəyişirilib. Bakıdan da gəlmişəm, getdim. Büyük Mehribanın da qəbulunda olmuşam. Neçə gündə Mehriban Əliyevanın qəbulunda olmuşam. Götüğülü kim senin qeypələrin sikime itibar. Arvadını başını tutan köpək oğlu itibar. Buradan da sana dəstək verənlər, arvadını, qız gəlinlərini hərrəcə qoğanlar. Sizlərə də deyirəm, hamınızın bir arvadınızı mələr qoğacam. Sizin ananızın, arvadınızın, qız gəlinlərinizin lifçiyini mən almışam. Bəli. Hansı ki sizi reklam edirsiniz, hansı ki hərrəcə çıxardırsınız. Beygiriyyət köpək şuağı, beynəmiz köpək şuağı. Niyə verim sana götü oğlu itibar? Özün axıllı saysan, Dünya TV Fatma'nı emizdirdiler. Fatma gitti. İndiyə kimi Fatma Hacı Bəyliyə idi. Fatma'ya 80.000 euro vermiştiniz. Fatma'ya da girdirdilər. Sizin de arvadınıza, kızınıza, gelininize, ananıza, bacılarınıza, oturup siyenlerinize, lipsik takanlarınıza yerleştireceklerdi. El çeymeyeceğim qeypə köpək şuağı qeypə. Maydan köpək şuağı maydan. Ver benim arayışımı. İtibar eşşey oğlu eşşey. Sen zotsansa da ben de Qaraymanlıyam. Eşittin mi göt oğlu göte itibar. Arvadının kızının, ana bağışçının ak paltarını, lifçini, turşikini reklam edən itibar. Eləcə də Nureddin, eləcə də Mehdi, eləcə də Hənifə, eləcə də Qadil, eləcə də Ateş, eləcə də İsə. Siz kimsiniz ha? Ben deyirəm, şu kim ölen ölülerinizin kellesine torumlar döksün. Spermalar döksün sizin ölen ölülerinizin kellesine. Qeypə köpək oğlu. Bugün gelmiştim, Sabitlikten geldim. Hənifənin varını yoxunu keçittim, arvadını, kızını. Qeypə köpək şuağı. İtibara bak ha. İtibar. Sen arvadının başını tutup pul kazanan köpək oğlusan. Eşittin mi? Aparın gedin benim bu danıştıklarımı da, prokurora da, polise de, məhkəməyə de her yana təqdim edin ki, bizi sikip, sizin arvadlarınızı, sizin kızlarınızı, gelinlerinizi, ana bacılarınızı, beygirət köpək uşağı keçirdirəm. Hamısını şişə düzürəm. Hamısını iynəmə taxıram, kəndirə də sürürəm. Peysər köpək uşağı, beynamız köpək uşağı, ana bacılarını hərrəcə qoyan köpək uşağı. Nə də dəvətiniz? Nədir məndən qarnınızı nə dəvəz? Qeypə köpək oğlu itibar. Anasının başını, sənin arvadın, bilirsən xəbərin var mı? Götə oğlu götə itibar. Sen kim idin ki, gəlib kətdə rəhbər olursan? Sen köpək oğlu itibar dedin ki, sen indi qaçıb gedib arvadının, qeypələrin, tumanlı turşikinin şitanın altında, spermalı şitanların altında gizlənmə etibar. Eləcə də Nureddin, eləcə də İsə, eləcə də Baris, eləcə də Barisin oğlu, eləcə də Mehdi, eləcə də Qadil, eləcə də Ateş. Ay sizi rəhbər təyin eləyənlərin də, sizi rəhbər təyin eləyənlər də elə sizi kimi kişidir. Sizi kimi beygiriyyət beynamızdır. Bəli. Hamınız bir bezin qırağısınız. Göt uşağı göt, qeypənin əkib doğduqları. Mənim sənətimi verin, qeypə köpək uşağı. Mən qaçqınım. Ölümüzün kəlləsini, adına qazanlarını, ananızı, bacınızı, arvadınızı, qız gəlinizi, beş Azərbaycan, dünyadakı kişilər, dünyadakı erkək atlar, qatırlar, eşşəklər, o məsələ eləsin, rahatlasın, onsuz deyilir. Peysər köpək uşağı, beynamız köpək uşağı. Hələlik bu qədər, yenə də danışacağım. Götə bax, göt etibara bax. Cındır yapkay sen sperma emirsən, arvadının iştahına tökülen spermi yalayan köpeği olursunuz hamınız. Etibar sen de, Hənifə sen de, Qadil sen de, Nureddin sen de, Mehdi sen de, Ateş sen de, İşte sen de, Baris sen de hamınız. Peysər uşağı peysər.